Salam uşaqlar. Namaz ovdan səhifə 204-də baxaq. Oradakı tapşırıqlara baxaq uşaqlar. Birinci, 40-ın 55%-ni biz dedik ki uşaqlar, ədədin faizini necə tapırıq? Ədədi faiz göstərən ədədə vurub 100-ə bölürük. Sıfırlar silsəm, 4-ü 55-ə vursam uşaqlar neçə eləyəcək? 220. Burada da 10 qalmışdıq. Fikir verin, yenə sıfırlar ixtisar gedir. Cavabımız neçə olur? 22. Və ya uşaqlar, bunu necə tapa bilərəm? Mənə deyirik, 40-ın 55%-ni tap. Düzdür. 55% neçə edir uşaqlar? Mən 55%-i yaza bilərəm 55. Düzdür. O deyilir, 0,55. Onda 40-ın 55%-ni tapmaq üçün 40-ı vuraram 0,55-ə. Bu deyilir uşaqlar 22. Yəni, istənilən yolundan yenə deyirəm uşaqlar, tapmaq olar. Mənim üçün birinci yol asan olduğu üçün o yolundan izah edirəm sizə. Digərinə baxaq. Məsələn, 9-un 75%-ni deyir tap uşaqlar. 9-u vuracağım neçəyə? 75-ə. Böləcəyəm 100-ə. Burada fikir versəz, ixtisar getmir. Əslində, 75-ni 25-ə ixtisar edilmə olar. 9-u 75-ə vursaq, 5, 4 yadda, 63-ün də üstünə 4 gəlsə, 67. 100-ə də bölsə uşaqlar neçə eləyəcək? 6,75. Sonra keçək 3-cüyə. Deyir, 12,5-in 30%-i. Vuraram 30-a. Bölərəm neçəyə? 100-ə. Sıfırlar ixtisar gedəcək. 12,5-i 3-ə vursaq uşaqlar. 5, 6, 7, 375 edir. Düzdür. 3,75-də 10-a bölsəm. 37,5-də 10-a bölsəm. Eləyəcək 3,75. Və ya 12,5-i vuraram 0,30-a. Yenə də eyni cavab alacaq uşaqlar. Hansı yolla istəyirsiniz yaza bilərsiniz. 4-ü tapanda uşaqlar 20,2-ni vuracaq 40-a, böləcək 100-ə. Və ya 20,2-ni vuracaq 0,45-ə. 5-də 15,75-i vuracaq 44-ə, böləcək 100-ə. 6-da 30,2-ni vuracaq 75-ə, böləcək 100-ə. İkinciyə keçək. Kinoteatrda 450 nəfər yer var. Deməli, 450 nəfərlik yerim var. Mənim kinoteatrda 450 yerim var. Tamaşa zamanı yerlərin 80%-i tutuldu. Zalda neçə tamaşaçı var? Tez 450-nin 80%-ini tapıram. Yenə həmişə kimi sıfırlar ixtisar gedir. 45-i də 8-ə vursaq uşaqlar 0, 4 yadda 32. Neçə eləyəcək? 360. Deməli, 45 yer var, bunun 360-ında insan oturubsa, deməli, zalda 360 dənə tamaşaçı var. Sonra 3-ə keçək. Soyuducunun qiyməti 750 manatdır. Bir həftə ərzində onun qiyməti 15% bahalaşdı. Biz demişik uşaqlar, bahalaşdı deyəndə silirəm. 100%-dir. 15%-də bahalaşıb neçə faiz olub uşaqlar? 115%. Tapdım ki, mən bahalaşmam 115%-dir. Onda 750-nin də 115%-ini tapsaq. Vurarıq 115-ə bölərik. Güzel. O da bəlbəl. 1-0 buradan silinir. Tez 115-i gəlin burada vuraq. 115-i neçəyə vuracaq? 75-ə. 5. 5-də 1-in 5-i 2-də yadda 7. Bu da eləyir. 5. 3 yadda 7. 10. 1 yadda 8. 8. Bir dəqiqə 5. 2. 6. Deməli, neçə eləyir? 8625. Məxrəzdə də 10 olduğu üçün neçə olacaq? 10-a böləndə uşaqlar. 862 tam 10-da 5. Digərinə baxaq uşaqlar. 860-dan bunda 5 manat bizim pulumuz olacaq bahalaşandan sonra. Yəni, əvvəl 750 manat idi uşaqlar. Bahalaşdı oldu 862 tam bunda 5 manat.
Ucuzlaşma deseydi uşaqlar, deməli biz 100-dən 15-ini çıxıb onun faizini tapmalıydım. Yani, bahalaşma deyəndə topluyursunuz faizlə, ucuzlaşma deyəndə çıxırıq. 4-də baxaq. Şəkər toxundurunun 16%-dən şəkər toxundurunun 16% qənd alınır. 450 ton şəkər toxundurundan nə qədər qənd almaq olar? Tez 450-nin neçə faizini tapıram uşaqlar? 16%. Bunun üçün 450-ni vururam 16-ya, bölürəm 100-ə. Sıfırları ixtisar eləyirəm. Əslində bunu ixtisar eləməklə necə eləmək olur uşaqlar? Bunun da ixtisarını sizə başa saldıram. Baxın burada. Asan olsa elə belə ixtisarla həll eləyin. Baxın uşaqlar, 450-ni vururam 16-ya, bölürəm 100-ə. Düzdür. Sıfırlar silindi. 45 ilə 15-i bölünər də düzdür. 45-i 5-ə bölsəm 9, 10-u 5-ə bölsəm 2. 2 ilə də 16 bölünər düzdür. 2-ni 2-yə bölsəm 1, 16-ni 2-yə bölsəm 8. Surətdə 1 qaldı. Məxrəcdə 9-u 8-ə vursam neçə eləyir? 72. Cavabı belə də tapa bilərsiniz. Ya da 45-i 16-ya vuraram. 0, 24, üstünə də 3. 27, burada da 45 eləyir. Düzdür, 720. Eləyir 720. Bunu da ona bölsə necə eləyəcək? 72. Bu birinci yazdığım uşaqlar bu yol. İxtisardır və asandır. Fikir versəniz, siz alt-alta vurmağa ehtiyac olmadan cavabı tapdıq. Cavabımız olur 70. Digərinə baxaq. Çoban yastığı çiçəyi qurudulduqda öz çəkinin 84%-ni itirir. 60 kg təzə çoban yastığı çiçəyi qurudulduqda kütləsi nə qədər olur? Uşaqlar, biz çoban yastığını qurudanda kütləsini itirir. Bizə itirilən hissə lazımdır. Hər ki, itirilən faiz. Bizə qalan faiz lazımdır. 100%-in 84%-ni itirirsə uşaqlar, neçə faizi qalır? 16%. Düzdür. Onda 60 kilonun da 16%-ini necə taparaq? 60-ı vuraram 16-ya, bölərəm 100-ə. Bu da bərbər. İxtisar getsə, 6-nı 16-ya vursam, 96-da 10, bu da eləyəcək. 9,10-da 6. Deməli, kütləsi olacaq 9,10-da 6 kilogram. Digərinə keçək. Avtomobil birinci saatda 120 kilometr. Birinci saatda yazar 120 kilometr. İkinci saatda isə bunun 85%-ni getdi. İkinci saat necə tapacaq uşaqlar? 120-ni vuracaq 85-ə. Böləcəyik neçəyə? 100-ə. Gəlin tez burada onu həll eləyək. Bağışlayın uşaqlar 0. Sıfırlar ixtisar getsə, tez 12-ni neçəyə vuracaq? 85-ə. 0, 5, 6, 6, 96, 0, 2, 10. Neçə oldu uşaqlar? 1020. Məxrəzdə də 10 qalıb, bax, yenə sıfırlar silsəm neçə eləyəcək? 102 kilometr. Deməli, ikinci gündə nə qədər gedib? 102 kilometr. Görək, bizdən nə istəyir? Avtomobil 2 saata neçə kilometr yolcu? Deməli, 1 saatda 120 kilometrdir, ikinci saatda 102 kilometrdirsə, cəmi nə qədər yol gedəcək? 120-nin də üzərinə gələcəm. 102, o deyiləcək. 222 kilometr. Deməli, avtomobil 2 gün ərzində 222 kilometr yol gedibdir. Digərinə baxaq. Yeddim. Əti bişirdikdə kütləsinin 35%-ni itirir. 2 kilo 200 qram əti bişirdikdə kütləsi nə qədər olur? Uşaqlar, pişirəndə kütlənin 35%-ni itirirsə, nə qədəri qalır? 100-dən tez 35-ini çıxırıq. Çünki mən itirdiyindən istifadə eləmirəm ki, mənə qalan lazımdır. Bu da eləyəcək 65%. İndi mənim kütləm nə qədərdir uşaqlar? 2200 qram. Onun da 65%-i nə qədər eləyir? Tez tapaq. Sıfırları silsəm. 220-ni 65-ə vursaq uşaqlar, sıfırı. 2 sıfırı silək, bağışlayın burada. Deməli, 22-ni 65-ə vursaq 0, 10, 11, 2, 12, 13, 1,
Nə qədər eləyir uşaqlar? 1430 qram. Demək, bizə lazımdır 1430 qram. Bu da eləyir uşaqlar. Minə bölsək, 1,43 kilogram bizə lazımdır. Digərinə baxaq. Aha. 9-a baxaq. Kostyumun qiyməti 150 manat idi. Onun qiymətini 20% ucuzlaşdırdılar. Kostyumun yeni qiyməti neçə oldu? Uşaqlar, ucuzlaşma deyir. Düzdür, tez silirəm. 20% ucuzlaşma nə deməkdir? 100-dən 20-sini çıxsam neçə faiz qalır? 80%. Onu da 150-ni də vuraram 80-ə. Bölərəm 100-ə. Yəni 150 manatın 80%-ni tapıram. Sıfırlar ixtisar gedər. 15-də 8-də vursam 0, neçə olur? 120 manat. Deməli, 150 manatı mən 20% ucuzlaşdırsam, nə qədər eləyir? 120 manat eləyir. Yəni, indiki qiyməti 120 manat. Yəni, 30 manat mən bunu ucuzlaşdırmışam. 150 manat, 20% 30 manat eləyir. Buradan belə bir nəticə gəlmək olur. Digərinə baxaq. 10. Qəsəbədən şəhərə qədər olan məsafə 48 kilometrdir. Yolun 40% meşə olmayan yerdən qalanı isə meşədən keçir. Yolun neçə kilometri meşədən keçir? Bu bizim yolumuz uşaqlar. Yolumuz 48 kilometrdir. Yolun 40% meşə olmayan yerdən qalanı meşədən keçir. Bura meşə olsun. Bura meşə olmayan yer yazıram. Elə beləcə meşə olmayan. Aha. Mənə deyir ki, yolun 40% meşə olmayan yer. Sonda neçə faizi meşədir uşaqlar? 60%-dir. Biz bilirik ki, maksimumumuz 100%-dir. Qalanı isə meşədən keçir. Yolun neçə kilometr meşədən keçir? Məndən meşəni istəmir. 48-i vuracağım 60-a. Böləcəyim neçəyə? 100-ə. Meşə olmayan yer istəsəydi, 48-i 40-a vurub 100-ə bölərdim. Sıfırlarımı silərəm. 48-i 6-ya vursaq 8, 4 yadda 24, 28 də 10. Bu da eləyəcək neçə? 28 tam 10-da 8. Deməli, yolumuzun 28 tam 10-da 8 kilometri meşəli ərazidən keçir. Digərinə baxaq. 12-ci suala baxaq uşaqlar. Bazara 6-10-da 8 ton tərəvəz gətirilir. Gətirilən tərəvəzin 45% kələm yazıq. Kələm 45%. Kök 30%. Soğan, qalanı da soğandır. Sonra nə istəyir? Bazarda neçə ton soğan gətirilir? Ümumimdə mənim 6,8 ton. Məndən soğanı istəyir. Soğanı istədi, üçün mən soğanın faizini bilməyimdir uşaqlar. Soğanın faizini necə taparım? Hamısı bir yerdə 100% deyil. 45-in üstünə 30 gəlsəm, eləyəcək 75. 100-dən də 75-ini çıxsa uşaqlar, 25 edir də, düzdür. Deməli, onda soğanım necə faizdir? 25%. Soğanımın faizini tapdım. İndi baxıram ki, məndən cavabda neçə ton soğan istəyir. Onda 6-10-da 8-i də vuraram 25-ə, bölərəm 100-ə. Uşaqlar, bunu lap asan yolunu eləyə bilərik. 100-lə 25-25-ə bölünür də, bura 1, bura qalır 4, düzdür. 6-10-da 8-i də 4-ə bölsəm, eləyər 1,7 kilogram. Yəni, 100-də 25, onun 4-də 1-i deməkdir. Ya da 6-10-da 8-i 6-6-da 25-ə vurub 100-ə bölməliyim. Cavabımız eləyir uşaqlar. 1,7. Bağışlayın. Ton. Kilogram yazdım. 1,7 ton. Digərinə keçək. Yəni, bu ixtisar çalışdığım qədər istifadə eləyəcəm məsələlərdə. Asan hesablanmaya çox kömək eləyir. Onun üçün baxaq. 3 otağın sayısı 36-dır. 1, 2, 3. Bu üçünün bir yerdə 36 kvadrat metrdir. Birinci otağın sayısı ümumi sahənin 30%-i. Ümumi sahəm nə qədərdir uşaqlar? 36. 36-nı vuraq 30-a, bölək 100-ə. Sıfırlar silinsə, 36-nı 3-ə vursaq neçə eləyəcək? 108. Ona da bölsə eləyəcək. 10,8. Deməli, birincini tapdıq. 10,8 kvadrat metr. İkinci otağın sayısı ümumi sahənin 42%-idir. Üçüncü otağın sayısını tapdıq. Uşaqlar, asan yolundan hesablayaq. Bir dəqiqə belə eləməyək.
Deməli, birinci otaq ümumi sahənin 30%-dir. İkinci otaq yenə ümumi sahənin 42%-dirsə, uşaqlar üçüncü otağın sahəsini faizi necə taparam? 30-un üstünə 42 gələrəm, 72. 100-dən də 72-sini çıxsam neçə eləyər? 8, 28%. Üçüncü otağım neçədir? 28%. İndi məndə neçənci otaq istəyir uşaqlar? Üçüncü otaq. Tez tapaq da daha asan. Bayaq getdiyimiz yol uşaqlar uzun oydu. 36-nı 28-də vursaq. 8-də 6, 48, 4 yadda. 8-də 3, 24, 4 yadda, 28. Bu eləyəcək. 2, 6, 7, 8, 0, 10. Düzdür. Bizədəki tez burada yazım onu. Yəni, 36-nı vururuq, 28-ə bölürük neçəyə? O da bərbərdir. 1008-i 100-ə bölsək, neçə eləyəcək? 10 tam 10-da 8 kvadrat, 10 tam 100-də 8. 10 tam 100-də 8 kvadrat metr. Belə də tapmaq olardı uşaqlar. 36-nın 30%-ni tapıb yazıram. 36-nın 42%-ni taparam. Sonra aldığım cavabları toplayıb 36-dan çıxmaq. O daha uzun yoldur, amma bu ən sadə yoldur. Yəni cavabımız olur 10 tam 100-də 8.